Cəlilabad rayonu Təhsil Nazirliyinin açıqlamasına görə Respublika üzrə orta məktəblərə direktor vakant yerlərinin sayına görə birinci yerdədir. Bu təhsil ilində yaş senzi ilə bağlı 5 məktəb direktorunun təqaidə çıxarılması ilə rayonda vakant yerlərin sayını 35-ə çatdırıb. Təhsil sistemində idarəetmənin təkmilləşdirilməsi istiqamətində məktəb direktorlarının seçimi üzrə yeni mexanizmin tətbiqi davam edir. Hazırda Cəlilabadda ilkin seçim, təlim və imtahan prosedurlarını uğurla keçən namizədlər müsahibə mərhələsini gözləyir. Ötən il isə rayonda vakant direktor yerlərinə 9 təyinat olub. Bakı şəhərinə Təhsil Nazirinin keçirdiyi direktor anşaqabili imtahanına qatıldım və test üsulə imtahan verdim və dərhal nəticəmiz yüksək bal toplayaraq həmin ilin oktyabr ayında direktor anşa qəbulunun müsabiqə mərhələsinə dəvət aldım və müsabiqədə iştirak etdim Təhsil Nazirinin rəsmlərinin iştirakı ilə və müsabiqədə də yüksək nəticə toplayaraq artıq bir ildir ki, Ocaq Açan Misal Tam Orta Məktəbin direktor vəzifəsində çalışıram. Direktorların işə qəbulu Təhsil Nazirliyi tərəfindən elektron qaydada keçirilir, elektron qaydada ərizələr verilmiş, imtahan mərhələsi başa çatmışdır, növbəti mərhələ müsahibə mərhələsi gözlənilir. Cəlilabad rayon təhsil şöbəsindən verilən məlumata görə, yeni mexanizmlə aparılan işə qəbul prosesi başa çatdıqdan sonra rayonda vakant direktor yerlərinin yarıdan çoxu tutulmuş olacaq. Rayonda 125 ümumi təhsil məktəbi fəaliyyət göstərir. Həmin məktəblər üzrə hazırda 35 direktorlar üçün vakant yer mövcuddur. Həmin yerlər üzrə Təhsil Nazirinin müəyyən etdiyi elektron bazaya tərəfimizdə məlumatlar daxil edilmiş. Bu yerlər üzrə müsabiqə, yəni imtahan mərhələsi tamamlanmışdır. Dekabrın 14-nə müsahibə mərhələsi müəyyənləşib və ümidvarıq ki, həmin yerlər üzrə müsahibə mərhələsində iştirak edəcək direktorlardan 50%-i nə qədər tutulması gözlənilir. Cəlilabadda vakant direktor yerlərindən 5-i rayon, 30-u isə kənd məktəblərinin payına düşür. Boş qalan vakant direktor yerləri Goranboy, Quba və Lerik rayonlarında da çoxluq təşkil edir. Ümumilikdə bu il ölkə üzrə 604 məktəb direktoruna ehtiyac var. Pərvanə Əliyeva, Samir Qurbanov, Zahid Aydınoğlu, Cəlilabad.